Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 16-cı kilometrində əhali tərəfindən Vaz dairəsi adlandırılan ərazidə tez-tez müşahidə olunan nəqliyyat ləngimələrinin aradan qaldırılması məqsədi ilə bir sıra yenidən qurma və təmir işləri həyata keçirilib. Belə ki, magistral avtomobil yolundan Saray-Novxanı istiqamətində ayrılan yol bir hərəkət zolağı enində genişləndirilib. Həmçinin magistral yolun üzərindəki körpünün hər iki tərəfində Novxanı qəsəbəsi, eləcə də Xırdalan şəhəri istiqamətində mövcud hər iki dairənin həndəsə ölçüləri kiçildilərək yeri dəyişdirilib. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin inspektoru, polis baş leytinantı Toğrul Nəsirli Avtosferaza açıqlamasında bildirib ki, Saray-Novxanı istiqamətində də sürücülərin təhlükəsiz və rahat hərəkəti üçün hərəkətin təşkilində müəyyən dəyişikliklər edilib və həmçinin Saray-Novxanı və dairədən Sumqayıt şəhəri istiqamətinə ayrılan avtomobil yolu sahələri təhlükəsizlik çəpərləri ilə təmin edilib. Saray-Novxanı istiqamətində avtomobil yolunun Saray qəsəbəsi ilə ayrıldığı hissədə müvafiq nişanlanma işləri aparılmış, siqnal dirəkləri vasitəsilə nəqliyyat axını kanallaşdırılaraq nəqliyyat vasitələrinin təhlükəsiz və rahat hərəkəti təşkil olunmuşdur. Masazır-Novxanı avtomobil yolunun təmirə ehtiyacı olan 180 metrlik yol sahəsində təmir işləri başa çatdırılmış, hərəkət üstünlüyünü müəyyən edən məlumat verici göstərici və digər müvafiq nişanlar quraşdırılmış, lazımi nişanlanma xətləri çəkilərək hər iki istiqamətə 3 hərəkət zolağı olmaqla təhlükəsiz hərəkət təşkil olunmuşdur. Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhəd Avtomobil yolunun 16-cı kilometrliyində əhali tərəfindən Vaz dairəsi adlanan ərazidə tez-tez müşahidə olunan nəqliyyat sıxlığının aradan qaldırılması məqsədi ilə bir sıra yenidən qurma və təmir işləri həyata keçirilmişdir. Belə ki, magistral avtomobil yolundan Saray-Novxanı istiqamətinə keçən yol bir hərəkət zolağı enində genişləndirilmiş. Avtomagistral yolun üzərində olan körpünün hər iki istiqamətində Novxanı qəsəbəsi, eləcə də Xırdalan şəhəri istiqamətinə mövcud olan hər iki dairənin həndəsi ölçüləri kiçildilərə yeri dəyişdirilmiş və Novxanı istiqamətindən gələn yol dairədən Sumqayıt şəhəri istiqamətinə genişləndirilərək nəqliyyat vasitələrinin təhlükəsiz və fasiləsiz hərəkəti təmin olunmuşdur. Bakı sığorta. Yarımçıq yox, tam sığorta.